Qarabağın Konferans Liqasının play-off mərhələsinin Marsel'e karşı Fransa'da keçirilmeli olan maçı neytral ölkədə oynanıla bilər ya da Marsel'e texniki məğlubiyyət veriləcək. İqman YouTube kanalı Le Coupe Nation'a istinadən xəbər verir ki, buna səbəb Ağdam klubunun futbolçularına vurulmuş peyvəndlərin Fransa'da qəbul olunmamasıdır ki, UEFA ile Fransa rəsmiləri bununla bağlı danışıqlar aparır və oyunçular üçün güzəşt əldə edilməsinə çalışır. Razılıq əldə olunmasa UEFA'nın qaydalarına uyğun olaraq karşılaşma neytral ölkədə keçirilə bilər. Əgər Marsel karşılaşmanın neytral ölkədə keçirilməsinə razı olmazsa, o zaman texniki məğlubiyyət verilə bilər. Bu halda Qarabağ-Bakıdakı karşılaşmaya 3-0 öndə başlamış olacaq ki, bu bizim üçün arzu olunan senaridir. Qeyd edək ki, Qarabağın Marsel'lə ilk oyunu fevralın 17-sində səfərdə, cavab görüşü isə fevralın 24-də Bakıda olacaq. Sizcə Qarabağ-Marsel səddini keçə biləcək mi? Fikirlərinizi şərhlər bölümündə yaza bilərsiniz. Videonu beğenip kanala abone olup bildirişleri açmayı unutmayın. Ekranda gördüğünüz videolardan birini seçip izleyebilirsiniz. Sağ olun, sağlıkla kalın.